Salam. Qeyd etdiyimiz kimi bugün səhər saatlarında dünya şöhrətli Azərbaycan rəssamı Tahir Salahov dünyasını dəyişib və Tahir Salahovla bağlı xatirələri, fikirləri, onun Azərbaycan mədəniyyətindəki yerini bizə Azərbaycanın xalq artisti, görkəmli kino rejissorumuz Oktay Mirqasım danışacaq. Oktay müəllim, hər vaxtınız xeyir olsun. Oktay müəllim, Tahir Salahov Azərbaycan mədəniyyəti üçün kim idi? Yəni, söhbət təkcə Azərbaycan mədəniyyəti yox, dünya mədəniyyətindən gedir. Yəni, onun fərqli əsərləri, onun dünyaya baxışı, necə onu xarakterizə edə bilərsiniz? Bilirsiniz, bir yandan Tahir Salahov çox istedadlı, peşəkar və akademik dərəcədə bilikləri olan bir Azərbaycan ziyalısıdır. Amma mən bundan kifayətlənə bilmirəm, deməliyəm öz fikrimi. Tahir Salahov, Allah qani-qani rəhmət eləsin, mənim aləmimdə mistik bir şəxsdir. Aha, hətta mistik. Bəli. Çünki bunun əsərlərinə baxırıqsa, ilk baxışdan mən sizə deyim ki, zaman getdikcə mənim münasibətim, mənim qiymət verməyimin dərəcəsi onun əsərlərini nəzərdə tuturam, getdikcə dəyişilir. Çünki yeni cizgilər, yeni sirlər açılır mənim üçün. Bax, burada bu onun rəhmətliyin albomudur. Bütün onun əsərlərinin ən uğurluları buraya salınıb. Mən buraya baxdım, o bu xəbəri eşidən kimi nəsə istədim təzədən onun əsərlərinə baxım. Bilirsiniz, Tahir Salahov bir inqilabi sənətkar kimi özünü göstərib və o zaman biz 60-cı illərin sənətkarları onu elə bu baxımdan qəbul elədik ki, bu inqilabidir, bir yeni üfüqlər açır, yeni baxış görürük onun əsərlərində, yeni paradokslar üzə çıxır. Belə bilirsiniz, dialektik ölçülər belə təzadlar meydana gətirilir. Və mən əsərlərini nəzərdə tuturam. Amma getdikcə artıq tamamilə başqa bir aləm görürəm. Bax, məsələn, orada Mirzə Ələkbər Sabirin portreti var. Mən onu həmişə baxanda deyirdim ki, bu portret sənətkarımız üçün hardasa onun əsas yolundan qıraqdadır. Bu nədənsə belə, hətta əstəğfurullah, mən onu təsadüfi bir əsər kimi gördüm o zaman. Amma bu onun həyati fəlsəfədir. Burada baxın, Qara Qarayevin portretini götürsək biz, Qara Qarayevin portreti sanki çox möhkəm və sərt bir pruşin, sıxılmış pruşin kimidir. Bəli, bəli. Amma indiki gözlə baxırsan, görürsən ki, bu o qədər dərd çəkən və bəlkə də hardasa
müdafiye talep eden bir şahsdi. Onun derdi var. Qara Qarayevin. Oktay müəllim, Tahir Salahovla bağlı hansı xatirələriniz var? Yəni Bakıda olanda, yəni harasa görüşəndə, tutaq ki, xarici ölkələrdə ünsiyyətiniz zəyif olub. Hansı bir olub hansı və, bir mən yadıma saldıqca onu deyə bilərəm ki, təbii ki, onu irəliyə aparan və irəliyə bu zirvəyə gətirmiş qüvvə şübhəsiz ki, ilhamdı. O sənətkardı birinci növbədə. Amma o qədər müdrük filosof idi. Mən onunla saatlarla oturub söhbət eləmişik. Aha. Və mən deyə bilərəm ki, onu heç bir zaman unutmuram. O akademik dərəcədə həm də ki dünyanın tarixini, siyasəti, menecmenti, təşkilatçılığı, bütün bu sadaladığım və sadalamadığım sahələri çox mükəmməl bilirdi. Və nahaq yerə bütün keçmiş sovetlərdə yaşayan, çalışan rəssamlar soruşarsınız, deyərlər ki, o bizim işimizi, rəssamlığı, heykəltaraşlığı və ümumiyyətlə təsviri sənəti o çox irəliyə apardı. O mərkəzdə Rusiyanın rəssamlar ittifaqında çox mövqeyi çox belə mükəmməl idi. Mükəmməl idi, bəli. O, və o, idi orada da. Onun sözü həmişə keçirdi. Orada kimsə ona nəsə deyə bilmirdi. Hətta bizim düşmənlərimizdən də. Bax belə, o bilirsiniz, onun yaşı az deyildi. Amma mən bir neçə adamla telefonla danışdım. Hamı bunu deyir. Heç təsəvvür etmək mümkün deyil ki, Tahir Teymuroğlu Salahov daha dünyadan getdi, ayrıldı. Oktay müəllim, təşəkkür edirik belə qısa müddətdə Tahir Salahov. Allah rəhmət eləsin, birlikdə yada saldıq dahi sənətkarımızı, dahi rəssamımızı. Minnətdarıq sizə. Çox sağ olun. Qeyd edək ki, bizim həmsöhbətimiz Azərbaycan Respublikasının xalq artisti, görkəmli kino rejissor Oktay Mirqasım idi. Biz Oktay müəllimlə bugün səhər saatlarında dünyasını dəyişmiş Azərbaycanın dahi rəssamı Tahir Salahovdan danışdıq. Salamat qalın.